Ötən illərlə müqayisədə Azərbaycan seçicisində seçkiyə maraq fərqlidir. Bu ilin dekabrın 23-də Azərbaycanın növbəti bələdiyyə seçkiləri keçiriləcək. Ümid Partiyası sədrinin təbliğat təşviqat məsələləri üzrə müavini Tamila Qulam qeyd edir ki, ötən seçkilərə nisbətən bu il əhalidə seçkiyə maraq bir qədər də artıb. Eyni zamanda o bildirir ki, ölkədəki sosial-iqtisadi vəziyyətin aşağı olmasından insanlar qeydiyyatda olduqları ünvanda yaşamır və bu səbəbdən də seçkilərdə aktivlik aşağı düşür. İndi daha yaxşı münasibət var. Sanki insanlar artıq anlayır ki, özü səsini verməsə, özü seçkiyə getməsə, onun problemləri həll olunmayacaq. Yəni, düzdür, seçkilərə getməklə də problemlər həll olunmur, ancaq seçki vərdişi yaratmaq bizim siyasi institutların hamımızın vəzifə borcudur. Seçiciləri qınaya bilməliyik, insanları qınaya bilməliyik. Əgər hər hansısa bir vətəndaş, əgər hər hansısa bir cəmiyyət seçkidə inamsızlığını, ümidsizliyini bildirirsə, ona qarşı hər hansısa bir əks mövqeydə dayana bilməliyik. Çünki O vətəndaşda seçki vərdişini yaratmaq bizim üzərimizə düşür. Ona görə də mən bir daha təkrar edirəm, bəzən seçkilərin nə əhəmiyyəti var, onsuz da bizim səsimiz yazılmayacaq, onsuz da bizim səsimiz sayılmayacaq deyən vətəndaşı qınamıram. O ki, qala bələdiyyə seçkilər olsun. Özüm namizədəm, 9 sayılı 2-ci Binəqədi seçki dairəsindən namizədliyim irəli sürmüşəm. İmza toplamada problemlər, hansı problemlərlə qarşılaşmağıma gəlincə, təəssüflər olsun ki, ölkədəki sosial-iqtisadi vəziyyətin aşağı olmasından səs topladığım, imza topladığım ərazilərdə biraz əziyyət çəkdim. Çünki insanlar kirayəyə verib evlərinə əksəriyyəti. Məsəl üçün, bir binaya gedirdiksə, 8-9 bloklu bir binaya gedirdiksə, 10 imzanı çətinliklə topluyurduq. Çünki orada ya rayon qeydiyyatından olanlar var idi, ya demək, evlərini kirayə verib gedənlər. O bildirir ki, bələdiyyələrin statusunun aşağı olması səbəbində müxalifət partiyalarının bir çoxu seçkidə iştirak etmir. Lakin Tamila Qulamı qeyd edir ki, seçkilərdə aktivlik problemin həllinə bir addım da yaxınlaşdırır. Bildiyimiz kimi, bələdiyyə seçkilərində Azərbaycanda statusunun, bələdiyyə statusunun aşağı səviyyədə olmasına görə insanlar ümumiyyətlə bələdiyyə seçkilərinə qatılmaq istəmir. Nəinki insanlar, müxalifət partiyalarından belə bələdiyyə seçkilərinə baxış fərqlidir. Amma demək, bələdiyyə seçkiləri belədir ki, biz bu yaxınlarda bir kiçik bir video rolik hazırlamışdıq dəyişməklə bağlı. İnsanların ölkənin dəyişmək istəməsi, ərazisini dəyişmək istəməsi ilə bağlı bir fikir irəli sürdük ki, biz ölkəni dəyişmək istəyiriksə, əvvəlcə özümüzdən, sonra məhəlləmizdən başlamalıyıq. Özümüzdən və məhəlləmizdən başlayarsaq əgər dəyişməyə, gerçəkdən də hər kəs öz məhəlləsində hər kəs özünü dəyişməyə çalışarsa, o zaman ölkədə sözün əsl mənasında problemlərin həllinə bir addım yaxınlaşmış oluruq. Tamila Qulamı qeyd edir ki, seçkidə iştirak hakimiyyətinin də işini çətinləşdirir. Həmçinin o bildirir ki, seçkiyə qatılmaqla da iş bitmir. Gərək o səsləri qoruyasan. Bir zamanlar seçkiləri boykot edənlər, ümumiyyətlə vətəndaş cəmiyyətindən, fəallardan, ictimai fəallar var idi ki, ümumiyyətlə seçkilərə qatılmaq istəmirdilər. Bugün baxırsınızmı, namizədlər var ki, dostlarımız var, ictimai fəallar var. Onlar Elgiz Qəhrəman, Rəbiyə Məmmədova, Mehman Hüseynovun özü qatılır seçkilərə və Bu insanlar seçkilərə qatıldıqca, artıq yayımlanma davam etdikcə, təbliğat getdikcə, insanlarda da artıq seçkiyə maraq olur. Seçkiyə gedən zaman ən azından hakimiyyətin işini çətinləşdirmiş olursan, alternativlər çox olur. Biri var, hakimiyyət bir nəfərlə mübarizə aparır, biri var, 10 nəfərlə mübarizə aparır. İşini çətinləşdirirsən, elektoratı daha çox cəlb etmək olur seçkilərə, seçki vərdişi yaranır. Ondan sonra ən azından hakimiyyət sənlə hesablaşmaq məcburiyyətində qalır. Çünki artıq meydanda həm namizədlər və namizədlərin səsini qoruyan elektorat olur. Biz seçkiyə qatılmaq da da iş bitmir tək. Çünki seçkiyə qatılan insanlar həm də müşahidəçilərlə, səlahiyyətli nümayəndələrlə işləməlidirlər mütləq. Çünki aldıqları səsi həm də qorumaq lazımdır.